Salam əziz dostlar, dəyərli həmvətənlər, kanalımızın dəyərli, hörmətli izləyiciləri, abunəçiləri. Həkim, müəllim, yazar, şair İlqar Tağaoğlu Tağıyevin YouTube'da İlqar Unuslu kanalında xoş gördük sizləri. Əziz dostlar, bildiyiniz kimi hər dəfəki görüşümüzdə sizlərə yeni, maraqlı, xoşunuza gələcək, zövqünüzə oxşayacaq, dövrümüzə, zəmanəmizə uyğun, fəlsəfi məzmunlu şeirlər, qəzəllər, təmsillər, müdrik kəlamlar, hikmətli sözlər, deyimlər yazaraq təqdim etməyə çalışıram. Və ümid edirəm ki, təqdim etdiyim bu əsərlər xoşunuza gəlir. Əziz dostlar, bugün sizlərə yeni nəşr olunmuş əsərlərimdən bəziləri haqqında məlumat verməyə çalışacağım. Belə ki, biologiya müəllimləri üçün nəzərdə tutulmuş iki yeni əsərim çap olunmuşdur. Bir dərs vəsaiti, bir metodik vəsait. Əziz dostlar, kitab müasir dövrümüzə, təhsil sistemimizə uyğundur və müəllimlərimiz, xüsusilə gənc müəllimlər kitabdan istifadə edə və faydalana bilərlər. Müəllimlər üçün nəşr etdirdiyim metodik vəsaitlərdən biri botanikanın tədrisində deməli, şagirdlərin müstəqil işləri adlı bir kitabdır. Kitabın ön görünüşü belədir. Arxa tərəfində isə yaradıcılığım haqqında qısa məlumat verilir. Kitab 200 səhifədən ibarətdir. Kitabda metodik məzmunlu elmi əsərdir və burada dərc olunan biliklər müəllimlərimiz üçün çox faydalı, lazımlı məlumatlardır. O cümlədən testlər və onların təşkili, həll olunması qaydaları da göstərilmişdir. İkinci növbəti təqdim edəcəyim kitab dərs vəsaiti yenə biologiya müəllimləri üçün nəzərdə tutulub yazılmış kitabdır. Zoologiyadan şagirdlərin müstəqil işləri kitabın ön görüşü, görürsünüz İlqar Tağıyev, İlqar Unuslu və arxa tərəfində isə yenə yaradıcılığım haqqında qısa məlumat verilir. Kitab 300 səhifədən ibarətdir. Kitabda zoologiya kursunu tam əhatə edəcək məlumatlar, elmi, metodik məruzələr, məlumatlar verilmişdir. Bildiyiniz kimi, əziz dostlar, 40-dan çox elmi əsərim var. Müəllimlər üçün nəzərdə tutulmuş 7 kitabım nəşr olunmuşdur. Və bir 500 səhifəli monoqrafiyam da nəşr olunmuşdur. Əziz dostlar, ən sonda nəşr olunan kitabım bədii ədəbiyyatdır və bu ədəbiyyat sevərlər, poeziya, şiir sevərlər üçün nəzərdə tutulmuşdur. Gənclərimiz, poeziya, şiir sevərlər, ədəbiyyat həvəskarları da bu kitabdan faydalana bilərlər. Kitab poeziya işığında adlanır. Şair İlqar Unuslu poeziya işığında seçilmiş əsərləri kitabın ön cildi belədir, ön görmüşü. İçində əlfəcində vardır, yəni lazım olan yerdə əlfəzindən də istifadə olunur və arxa görünüşündə də yenə şəkilim verilib və yaradıcılığım haqqında məlumat verilmişdir. Kitab 200 səhifədən ibarətdir. Kitabda maraqlı şiirlər, qəzəllər, təmsillər, dövrümüzə, zəmanəmizə uyğun maraqlı fəlsəfi məzmunlu əsərlər çap edilmişdir. Əziz dostlar, bu əsərləri yazmaqda, nəşr etdirməklə az da olsa təhsilimizə, elmimizə, ədəbiyyatımıza xidmət etməyə çalışıram və ümid edirəm ki, gənclərimiz, həmkarlarımız, müəllimlərimiz, poeziya, şeir sevərlər və s. bu əsərlərdən istifadə etməklə müəyyən qədər faydalana biləcəklər. Dinlədiyiniz üçün çox sağ olun, təşəkkür edirəm əziz dostlar. Gözəl günlər, xoş arzular, xoş istirahətlər diləyi ilə sağ-salamat, xoşça qalın.